6-cı Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində Bakı prosesi insan təhlükəsizliyi, sülh və davamlı inkişaf naminə mədəniyyətlər arası dialoq, 10 ilin dərsləri və perspektivləri mövzusunda 3-cü plenar sessiya keçirilib. Plenar sessiya Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayevin moderatorluğu ilə keçirilib. Bakı prosesinin tarixi barədə danışan nazir bildirib ki, bu mədəniyyətlər arası dialoqun təşviq edilməsi üçün Avropa və ona qonşu regionların ölkələrinin mədəniyyət nazirlərinin Avropa Şurası ilə tərəfdaşlıq çərçivəsində 2008-ci il dekabrın 2-si və 3-ündə Bakıda keçirilən konfransı zamanı Azərbaycan prezidenti İlham Əliyev tərəfindən irəli sürülüb. 10 il ərzində müxtəlif beynəlxalq təşkilatlarla bu məsələdə birgə əməkdaşlıq edilib. Görülən bütün işlər mədəniyyətlər arası dialoqa mühüm töhfələr verib. İSESCO-nun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüveyci çıxış edərək deyib ki, Azərbaycan prezidenti İlham Əliyevin bu mühüm təşəbbüsü dünyanı bürüyən iqtisadi, siyasi böhran fonunda çox mühüm və müdrik qərar oldu. Bu təşəbbüs dünya ictimaiyyətinə böyük ümidlər verdi. Mədəniyyətlər arası dialoq üçün ümidlər yarandı. UNESCO-nun sabiq baş direktoru Irina Bokova Bakı prosesinin 10 illiyi ilə bağlı keçirilən sessiyanın böyük əhəmiyyətə malik olduğunu diqqətə çatdırıb. O, bu istiqamətdə birgə aparılan işlərin davamlı olmasının vacibliyini vurğulayıb. UNESCO-nun baş direktorunun müavini Chu Xin qeyd edib ki, UNESCO hər zaman bu fəaliyyətdə yaxından iştirak edib. Qeyd olunub ki, Bakı prosesi UNESCO-nun fəaliyyətinə də töhfə verir. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu Hümbət Məmmədov, Azərtaç.